Qış ayı oldu, xüsusilə də işıq bir deyir, levidir, işıq deyir, çəkdi. Deyir, qarmaq o işıq, qarmaq atdı, nə bilim neynə, qarmaq atmağı görməmişəm, amma o birisini görmüşüm. Mən də görməmişəm, o müsahibələrdə. İşıq çəkdi, işıq uğurluğu halları artır. Adiyyatı qurum da bunu deyir. Yaxşı, bunu harada və necə eləyirlər, bunu necə üzə çıxardır adiyyatı qurum və bunu edən adama cəza cərimə olaraq nə tədbiq olunur? Baxın. Havaların soyuması elektrik enerjisinə yaranan tələbatı da artırır. Bəziləri mənzillərinə quraşdırılan elektrik sayğacı enerji sərfiyyatına görə çox məbləğ yazmasın deyə əlavə xətlərdən istifadə edirlər. Əsasən də günün ikinci yarısında bu üsula əl atılır. Əlavə qızdırıcılar qoşulur. O da transformator yüklənməsindən səbəbi gəlir, çatdırır. Bu cür qeyri-qanuni işlər əsasən gözdən kənar yerlərdə həyata keçirilir. Onların biri də o qarmaq atmaqdır. Kənd yerlərində, xəlvət yerlərdə, elə bil ki, işıq işçiləri girib çıxa bilməyən yerlərdə ondan istifadə edirlər, lev xətt edirlər. Belə bir cinayətə əl atma, bu özü bir cinayətdir. Bu cür halların qarşısının alınması üçün əsas üsullardan biri maarifləndirmədir. Eyni zamanda elektrik enerjisi oğurluğu ilə məşğul olanlara qarşı ictimai qınaq olarsa, belə halların qarşısı alına bilər. Mən bugün qonşuma irad tutsam ki, sən bunu eləməklə mənə ziyan vurursan, o çəkinər. Yaxşı olar ki, bu şeylər aradan qalxsa, qanuna riayət eləsələr, düzgün yollan istifadə eləsələr, mənə elə gəlir ki, yaxşı olar bu. Millət üçün də, yerli əhali üçün də, özü üçün də. Öz adamın özü üçün də mənə elə gəlir, yaxşı olar bu. Elektrik enerjisindən qanunla müəyyənləşdirilmiş qaydalardan kənar istifadə olunması oğurluq sayılır. Yəni, haqqı ödənilmədən və gizli formada enerji resurslarından istifadəyə görə inzibati məsuliyyət nəzərdə tutulur. Yəni, buna görə fiziki şəxslər 100 manatdan 150 manata qədər, vəzifəli şəxslər 800 manatdan 1000 manata qədər, hüquqi şəxslər 2000 manatdan 2500 manata qədər cərimə olunur. Cərimə sanksiyası tətbiq edilən abonent həmin cərimə ilə yanaşı, oğurladığı enerjinin pulunu da ödəməlidir.